Assalamu alaikum və rahmatullah. Salamlayıram sizi, hörmətli televiziya tamaşaçıları. İslam Dünyası proqramına xoş gəlib, səfa gətirmişsiniz. Və bu dəfə proqramda biz seçdiyimiz mövzu ilə əlaqədar yarım saat ərzində həmişə olduğu kimi söhbətimiz olacaq. Bu dəfə zikir haqqında danışacağıq. O zikir ki, Allahın adları ilə də bağlıdır. Beləliklə, bu haqda mənimlə həm söhbət olacaq şəxsi sizə təqdim edirəm, ilahiyyatçı Yaşar Qurbanov. Yaşar müəllim, xoş gəlmişsiniz. Çox sağ olun. İlk öncə mən də bu cümə günündə dua edirəm ki, uca Allah, necə deyərlər, hər kəsin duasını qəbul etsin. Cümə gündə dualar qəbuldur, edilən ibadətlər qəbuldur. Allah da hər kəsin cüməsini mübarək eləsin, dualarını qəbul eləsin. Uca Allah hər kəsin ailəsinə sevinç, xoşbəxtlik bəxş eləsin, ruzlərini bol eləsin və bütün hər kəsin istəyi arzularını qəbul etsin. Və veriliş başlayanda mən qeyd etdim ki, zikir dedikdə biz Allahın adlarını da nəzərdə tuturuq. Ümumiyyətcə, zikir nə deməkdir? Necə deyirlər, bir hissəsini mən dedimsə, daha ətraflı Yaşar müəllim inşallah deyəcək. Zikir ümumiyyətlə ərəb dilində zəkərə sözündən gəlir, yəni xatırlamaq deməkdir. Deyiləndə ki, Allahı zikr etmək, yəni Allahı xatırlamaq, Allahı yada salmaq. Yəni, bir insan hər bir həyatında ümumiyyətlə həmişə Allahı yada salmalıdır. Çünki, necə deyərlər, Allahı yada salarsa, onu hər bütün işində xatırlayarsa, bu onun üçün faydalıdır. Onun işinin bərəkətli olması üçün faydalıdır. Yəni, həm də bunu göstərir ki, bunu edərkən, həqiqətən də Allah qarşısında bunu göstərir ki, mən həqiqətən, ey Rəbbim, sənə möhtacam, hər an sənin rəhmətinə möhtacam, sənin xeyir bərəkətinə möhtacam. Ona görə buna zikir deyilir, Allah zikr eləmək, yəni Allahı xatırlamaq, müəyyən dualar var gündəlik bunu etmək və yaxud da ki, yol gedərkən və yaxud da ki, evində oturarkən Allahın adlarını qeyd eləmək, duanın növləri var ki, zikrin növləri var ki, Peyğəmbərimiz s.ə.v. buyurub ki, yəni bu sözü deyənin savabı budur, yəni əlhəmdülillah sözünü demək, Allahım sənə şükürlər olsun demək və ya digər zikir növləri biz buna toxunarıq, yəni Allahı xatırlamaq. Uca Allah Quran-ı Kərimdə başlayır, yəni ümumiyyətlə Quran-ı Kərim ayələrlə başlayır, buyurur ki, Rəbbimiz Quran-ı Kərimdə Fəzkuruni əzkurkum və şkuruli və lə təkfurun. Yəni, məni zikr edin, yəni məni xatırlayın ki, mən də sizi xatırlayım. Əgər bir insan həqiqətən Rəbbini xatırlayarsa, o nəyi qazanır? Rəbbin onu xatırlayacaq. Rəbbi nəyin yanında onu xatırlayacaq? Mələklərin yanında onu xatırlayacaq. Və insanların qəlbinə ona qarşı bir rəhmət, sevgi verəcək. Hər kəs onun adını anacaq. Digər ayədə buyurur ki, ya əhəllədinə əmənu, ey iman gətirənlər. Baxın, uca Allah, ey iman gətirənlər deyərək bizə müraciət edir. Ey iman gətirənlər, uzkurullaha zikran kəsiyara. Rəbbinizə çox zikr edin, Rəbbinizi çox xatırlayın. Digər ayədə buyurur, və zəkirin Allaha kəsiran və zəkirat. Allaha çox zikr edən kişi və qadınlar üçün Əəddəllah ləhum məğfiratan və əcrən azimə. Uca Allah onlar üçün bağışlayıb onları və onlar üçün əzəmətli mükafat, böyük mükafatlar hazırlayıb. Çünki nəyə görə? Sən Allahı xatırlayırsan, bütün içində Allahı yada salırsan, Allahı unutmursan. O insan ki, Rəbbini unutmursa, demək, Rəbbi də onu unutmayacaq. Necə ki, digər ayət şərifdə buyurur ki, Uca Allah, Vəzkur Rabbəkə fi nəfsikə tadarruan və xofya. Qəlbində Rəbbini sevərək, ondan qorxaraq, yəni, qəlbən onu an, onu xatırla. Yəni, baxın, Rəbbimiz Quran-ı Kərimdə buyurur. Həmçinin buyurur, deyək, rivayət şərifdə Peyğəmbərimiz ki, Məsəlul ləzi yəzkur Rabbəhu və ləzi lə yəzkur Rabbəhu, məsəlul həyi vəl meyyid. Rəbbini zikr eləyənlə, zikr etməyənin arasındakı fərq nədir? Ölü ilə diriyə bənzəyər. Çünki ölü insan dünyasını dəyişib, Rəbbini xatırlamaz. Amma o insan ki, Rəbbini unudubsa, Rəbbini zikr etmirsə, Rəbbini xatırlamırsa, deməli, Allah da onu unutmuş sayılır. Və bu barədə çox rivayətlər vardır. Ümumiyyətlə, zikrin fəziləti barəsində, zikr etmək nə deməkdir. Və zikr qeyd etdiyimiz kimi, yəni Allahın adlarını xatırlamaq, Sübhanallah sözünü demək, Əlhəmdülillah sözünü demək, necə ki, hədis-i şərifləri buyurur. Boş vaxtın var, deyirsən ki, Allahu Əkbər, Lə İləh İləllah. Yəni, zikrin bütün növləri ki, bunu hər bir, necə deyərlər, müsəlman bilər, buyurur, deyər rivayət şərdə Peyğəmbərimiz salsam ki, Ənə ələ unəbbikum bi xeyri əməlikum. Sizin ən xeyirli əməliniz barədə, Allah dərgahında ən yüksək əməl, Allah dərgahında sizin dərəcələrinizi yüksəldəcək əməllər barəsində xəbər verirmi? Hətta sizin üçün qızıl, gümüş sədəqi verməkdən belə xeyirlidir. Soruşlar ki, ey Allahın Rasulü, o nədir? Dedi ki, Allahı xatırlamaq. Baxın, çünki sən Rəbbini xatırlayırsan. Hər an Rəbbinlə yaşayırsan, Rəbbinin adlarla yaşayırsan. Yemək yiyərkən bismillah deyirsən, qurtararkən əlhəmdülillah deyirsən, yatağını uzanarkən zikirləri deyirsən və yaxud da gündəlik səhər axşam zikirləri var, mininə minərkən onu deyirsən, evdən çıxarkən, evə daxil olarkən. Nəyə görə? Çünki Rəbbin səni qoruyur. Sən onu xatırlayırsan, şeytanı səndən uzaqlaşdırır, vəsvəsəni səndən uzaqlaşdırır. Baxın, digər rivayət şərifdə buyurur ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm
Uca Allah buyurur Qüds hədisdə ki, "Ana inda zanni abdi bi və ana ma'hu iz zekarani." Yəni Rəbbim barəsində mən yaxşı düşünürəm. Və ana ma'hu iz zekaran. Əgər o məni xatırlaya zikr eləsə, mən onunlayam. Və in zekarani fi nəfsihi, zekartu fi nəfsi. Onu öz nəfsi ilə xatırlayarsa, yəni məni öz nəfsi ilə xatırlayarsa, yəni mənə zikr eləsə, mən də onu xatırlayaram. Toplum içərisində xatırlayarsa, mən də onu ondan daha xeyirli toplum, yəni mələklər yanında onun adını anaram. Yəni gələrsən sən insanlarla oturmusan deyək ki bir gözəl süfrə açılıb. Orada bismillahla başlanılır. Rəbbini xatırlamaq deməkdi. Elhamdülillah. Orada Rəbbinin adını anırsan, deməli sən insanlar içərisində Rəbbini xatırlatdın. Rəbbinə zikr etdin. Allah da ondan daha xeyirli öz dərgahımda xeyirli toplum, yəni mələklər içərisində Rəbbin sənə gör nə gözəl dərəcədir. Rəbbin səni xatırlayır. Ey filan qulum budur, filan qulum yaxşıdır. Sənin adını mələklər içərisində çəkir, mələklərin yanında çəkir. Hansı ki mələklər Allah-u Teala'ya asi olmayan məxluqlardır ki, onlar Allahın daim əmrlərini yerinə yetirərlər, ona asi olmazlar. Lə yaxsun alamə əmərahum və yəfəlunə məyi umərun. Onlar Allah asi olmazlar, Allahın əmr duğularını yerinə yetirərlər. Sənin adını onların yanında çəkir. Gör Rəbbin sənə nə dəyər verir, nə böyük dəyərdir bu. Ki sənin adını mələklər yanında xatırlayır ki, adını çəkərək ki, filan qulum. Bu nə deməkdir? Bu rəhmət deməkdir. Bu sevgi deməkdir. Yəni bu xoşbəxtlik deməkdir ki, Rəbbin səni öz dərgahında, yeddi səmanın ötəsində, mələklər yanında səni xatırlayır. Bunu Peyğəmbərimiz s.ə.v. hədis-i şərifdə buyurur. Ona görə də yəni Rəbbimizi xatırlamaq, onu zikr etmək, yəni İslam dinində ən gözəl əməllərdən birisidir. Gözəl bir hədis də vardı zikirlə bağlı ki, siz də yəqin ki təsdiq eləyərsiniz. Bir dəfə bir yaşlı bir insan, yaşlı bir kişi Peyğəmbər və sallallahu əleyhi və səlləmə söyləyir ki, bəs İslamın fərzlərini yerinə yetirirəm də, amma digər ehkamları mənim üçün çox ağırdır. Yaşım keçib ixtiyar çağımda onları yerinə yetirə bilmirəm. Mənə elə bir şey söylə ki, bunların əvəzində elə bir iş görüm ki, onun savabını qazanım. Yəni bu savabları mən əldə edim. Deyir ki, Peyğəmbərimiz və sallallahu əleyhi və səlləm onda qoy dilin Allahı zikr etməkdən qurumasın. İslah qalsın, yəni bu sözlərin zikrin fəzilətindən. Gözəl alimlərdən birisinin sözü var. Buyurur ki, yəni hər bir əməli salih edilərkən, istər oruc olsun, istər sədəqə olsun, istər namaz olsun, onu edəndən sonra və ya o əməli edərkən Allahı xatırlasan, Allahı zikr eləsən, yəni ey Allahım, sənə şükürlər olsun, bu əməli mən yerinə yetirdim və s. o əməli daha yaxşı Allah dərgahında qəbuldur. Çünki onsuz əməl elə bil ki, bir qurudur və ya əməl kamil deyil, tam gözəl formada edilmiş deyil. Amma zikrlə bu edilərsə, o əməl deməli Allah dərgahında daha yaxşı qəbul edilmiş olar. Bu barədə bir çox Peyğəmbər sallallahu əleyhi və səlləm hədisləri var. Mən istəyərdim ki, tamaşaçılarımıza Peyğəmbər sallallahu əleyhi və səlləm hədislərini qeyd edək. Yəni bu zikrin önəmi barəsində, zikrin faydalarına keçməmişdən əvvəl bu çox gözəl olar. Həm hətta nəyin ki, Qüds hədisi buyurur ki, "İzə zəkərani xaliyən, əgər bir qulum, bir bəndəm məni tək bir yerdə, yəni oturub çəkilib ibadət eləyərsə, zikr eləyərsə, mən də onu zikr eləyərəm. Amma o toplum içərisində eləyərsə, mən ondan daha xeyirlilər içərisində bunu eləyərəm." Baxın, bir gün Peyğəmbərimizin əsabələrindən bir nəfər buyurur ki, Peyğəmbər s.ə.v-in ən sonuncu sözü, hansı ki o sözdən sonra Peyğəmbər s.ə.v yəni bir müddət sonra dünyasını dəyişdi, soruşdu o sözü nə olub? Deyir ki, Peyğəmbərimizdən soruşdu ki, "Əyyül əmalu əhəbbu ilallah." Allaha sevimli ən gözəl əməllər hansılardır? Peyğəmbər dedi ki, dilin zikr edərək dünyanı dəyişmək. Yəni sən dünyanı dəyişəndə belə, Allahı zikr edirsən, Allahı xatırlayırsan. Ona görə də gözəl bir söz var Peyğəmbərimizin əsabələrinə buyurdu ki, "Mə şeyun ən cəmin əzəbilləh min zikrillə." Yəni insanı əzabdan xilas edəcək zikr kimi başqa bir dəyərli, gözəl əməl yoxdur. Baxın, hətta zikir çox peyğəmbərlərdə olub. Buyurur hədis-i şərif Peyğəmbərimiz ki, Uca Allah Yahya ibn Zəkəriyyəyə öz ümmətinə 5 şeyi deməyi, onlar əmr etməyi buyurdu. Yəni hansı ki bunu etsinlər, İsrail evladları buna əməl etsinlər. Yahya ibn Zəkəriyyə bunu deməkdə gecikir. Bu vaxt İsa aleyhissalam gəlir, deyir ki, əgər sən bunları deməsən, mən bunları deyəcəm. Çünki Rəbbim bunu əmr eləyib. Bu vaxtı Yahya ibn Zəkəriyyə deyir ki, xeyr, mən bunu deməliyəm, çünki mən qorxuram ki, əgər mən bunu ümmətimə çatdırmasam, Uca Allahın qəzəbinə düçar olaram. Hər kəsi Qüdüsdə toplayır, bütün insanları, möminlə iman gətirənləri. Deyir ki, birinci odur ki, Allaha şərik qoşmayın. Yəni, ibadətləri səmimi qəlbdən Allah üçün edin. Çünki
Allah'a şərik qoşan bir nəfərə bənzəyir ki, bir insan özünün üçün bir xidmətçi, yəni bir qul alıb, xidmətçi alıb və ona müəyyən məbləğdə məbləğ pul verib ki, bu pulla get işlə, mənim də öz haqqımı ver. O işləyir, amma pulu öz sahibinə deyil, başqasına verir. Bundan siz razı olarsınız mı? Hər kəs deyir ki, xeyr, razı olmarıq. Deyir ki, bəli, həmçinin Allah da sizi yaradıb və sizə ruzu verib, ona şərik qoşmanıza razı deyil. Deyirlər, ikinci nədir? Deyil Yəhiyyə Zəkəriyyə, namaza duranda üzünüzü o tərəfə, bu tərəfə çevirməyin. Çünki siz namaza duranda uca Allah sizə tərəf baxır. Gör, nə gözəl bir dəyərdir. Rəbbin sənə nəzər salır, sənə baxır. Və sonra buyurur ki, oruç tutun. Oruç tutmaq elə bir ibadətdir ki, elə bil ki, deyir, bir nəfər, bir cəmaat harasa bir yerə gedir. Yol gedir, içi hamısı tərləyib, onlardan bir nəfərdə bir ətir vardır. Bu ətirin qoxusu gəlir. Hər kəs istəyir ki, o ətri özü götürsün. Oruc deyib buna bənziyir. Çünki oruc Allah dərgahında ətir qoxusundan daha xeyirlidir. Görün, yəni, nə gözəl orucu bu hədis-i şəriflə təsvir edir. Sonra buyurur ki, sədəqə verin. Sədəqə nəyə bənziyir? Sədəqə verən elə bilin ki, deyir, bir nəfər düşmənin əlində əsir düşüb. Və onun əlini qolunu bağlayıblar və onu vurmaq istəyəndə, boynunu vurmaq istəyəndə deyir ki, bəlkə mən sizə mənim boynumu vurmayın, mən bunun müqabilində mənim bütün mal dövlətimi götürün. Və onlar da onu razılaşırlar, onu sərbəst buraxırlar. Deyir ki, baxın, sədəqə buna oxşuyur. Yəni, sədəqə verirsənsə, deməli, Allah dərgahında onun qəzəbindən, yəni, xilas olmuş olsan, cənnətin qazanmış olsan. Və həmçinin sonuncu, beşinci nədir? Deyir ki, Allaha zikr eləyin və bunu sizə zikr eləməyi əmr edirəm. Çünki zikr eləyən bir nəfərə bənziyir. O nəfər ki, arxasınca bir düşmən tutub. Düşmən düşüb onun arxasınca qovalayır, onu tutmaq istəyir. O isə sıldırım qayalar içərisində girir, gizlənir. Və sonra düşmən onu tapmır, qorunur. Zikir də buna bənziyir. Çünki sizin şeytandan qorunmaq üçün ən gözəl vasitə nədir? Zikirdir. Yəni siz zikr edərsiniz, elə bil ki, düşmən sənin arxandadır. Yəni burada düşməni, şeytanı düşmənə bənzədir. Düşmən necə səni qovursa, şeytan da əslində səni qovur. Ondan qurtarmaq üçün nədir? Qaya nədir? Sıldırım, qorunmaq üçün vasitə nədir? Zikr edən insan hansı faydaları, hansı fəzilətləri əldə edir və zikr etməyən özünü hansı təhlükə qarşısında qoyur? Zikr eləmək birinci şeytanı uzaqlaşdırır özündən. Çünki sən hər zaman Allahı xatırladığın üçün, Allahın adını çəkdiyin üçün yeməkdə, oturanda, insanlar içərisində, bir yerə toplumda şeytan səndən uzaq olur. Və həmçinin, çünki hədis-i şərif Peyğəmbər s.ə.v. buyurur ki, əgər bir insan bir toplumda oturarsa və ortulduğu yerdə Allahı zikr etməzsə və Peyğəmbər s.ə.v. salavat duası oxumazsa qiyamət günü, o vaxta görə, o zamanı itirdiyinə görə peşmançılıq çəkəcəkdir. İkinci, rəhman olan uca Rəbbimizin razılığını qazanmalıdır. Sən zikr edirsənsə, sən Rəbbini xatırlayırsansə, hər zaman deməli, rəhman olan Rəbbinin razılığını qazanırsan. Həmçin zikr edirmək, insanların qəmmi, qüssəni, sıxıntını aradan qaldırar və əksinə insana nəyi gətirər? Gözəlliyi, sevinç, qəlbində sevinç bəxş eləyər və həmçinin insanın üzünü durlandırar. İnsan özünü nurlandırır. Çünki nəyə görə? Sən hər anında Rəbbini anırsan, Rəbbini xatırlayırsan. O insanın üzündə deyir, həmişə nur olmuş görərsən. Baxın, bir hədisdə mən arada qeyd edeyim. Bununla əlaqəli olaraq, biz dedik, həmçinin zikr eləmək, necə deyərlər, insana bol ruzu gətirər. Yəni, insanın da həmçində ruzusunu çoxaldar. Çünki sən Rəbbini anırsan. Və həmçinin Allahın sevgisini qazanmağa nail olarsan. Sənə qarşı Rəbbini sənə qarşı sevər. Sənə qarşı Rəbbində sevgi yaranar. Və insanlar da səni sevər. Çünki sən Rəbbinin, həmin zaman Rəbbinin adını xatırlayırsan. Baxın, bir dəfə Peyğəmbərimiz s.ə.v. səfərə çıxırlar. Bir dəfə çıxarkən ayə inir. Vəllədinə yəknizuna zəhəbə vəl fiddə. O kəslər ki, qızılı, gümüşü toplayırlar. Amma onun zəkatını, sədəqəsini vermirlər. Bu ayə ilə də bəziləri deyirlər ki, ey Allahın Rəsulu, bugün bu ayə indi. Bəs bundan bir qızıl, gümüş barəsində ayə indi ki, bunu o kəslər topluyurlar, bunun zəkatını vermirlər. Başqa bir xeyirli əməl varmı ki? Başqa bir mal dövlət varmı ki, xeyirli? Biz onu toplayaq, bunu toplamayaq. Peyğəmbərimiz alsan, siz nə deyir onlara? Deyir ki, ən gözəl nədir? Afdaluhu lisanun şəkir. İnsanın ən gözəl topladığı xəzinə odur ki, hər zaman dili Allaha zikr eləsin. Və qəlbün şəkir. O qəlb ki, daimə Rəbbinə şükr eləyir. Və zəvcətun müminətun tuaynuhu alə imanihi.
və mömin həyat yoldaşı var, ona imanında, imanla yaşamasında kömək eləyir. Bunu hədis-i şərifdə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur. Həmçinin baxın, biz dedik ki, üzü nurlandıracaq. Bu barədə Peyğəmbər sallallahu əleyhi və səlləmin gözəl bir hədisi var. Leyəbəəsənəllahu əqvamən yevməl qiyamə fi vucuhihimin nur alə mənəbirin min lü'lü. Qiyamət günü bir dəstə insan gələcək. Üzləri nur və nurdan, mirvaridən minbərlər üzərində oturacaqlar. İnsanlar onlara paxıllıq eləyəcək. Onlar nə peyğəmbərlərdir, nə digərləridir. Bunu eşidəndə bir nəfər, bir ərəb yaxınlaşır. Hətta Peyğəmbər sallallahu əleyhi və səlləmin yanında, önündə düz çəkir, deyir ki, ey Allahın Rəsulu, onlar kimlərdir, onlar barədə bizə xəbər ver. Peyğəmbər buyurur ki, humul mutahabbun fillahi min qabailin şəttə. Müxtəlif, yəni qohum əqrəbi olmasalar belə, müxtəlif nəsillərdən olsalar belə, Allah üçün bir-birini sevirlər. Və yəştəmi'unə alə zikrilləh yadkurunəhu. Onlar bir araya toplananda həmişə Allahı zikr eləmək üçün toplanırlar. Yəni bir yerdə oturanda belə xeyir söz danışarlar, Allahın adını çəkərlər, Quran-ı Kərimdən ayə oxuyarlar. Onlar deyir, nə olacaq? Üzləri nur olacaq, bunu biz necə deyərlər, zikrin faydalarından biz. Həmçinin insanın qəlbini rahatlaşdırır, insanın qəlbini dirildir, yenidən həyata qaytarır. O insanlar ki, Allahı zikr etmir, elə bil ki, o qəlblər, necə deyərlər, soyuqdur o qəlblər. O qəlblərdə görsən, ölü qəlbdir. O qəlbdə görsən ki, çox zaman sıxıntılar çəkir. Amma zikr eləyəndə insanın qəlbində necə deyərlər, sevgi yaranır. Həmçinin insanla Rəbbi arasında olan qaranlığı aradan qaldırar. Həmçinin insanın günahları silinər zikr etdiyinə görə. Həmçinin insanın dərəcəsini Allah dərgahında artırar və çətin anında Allah Taala ona yardım eləyər. Və həmçin zikrin faydası odur ki, zikr etdiyi zaman Allah Taala tərəfindən ona bir rahatlıq enər. Rəhmət bürüyər. Hətta mələklər belə onu öz çevrəsinə alırlar. Mən burada bir hədisi qeyd edeyim. Mələklər belə, onlar Allahı zikr etdiyi üçün bir yerdə otururlar. İndi bax, biz zikirdən danışırıq. Nə qədər tamaşaçılar oturublar ekran başında, söhbəti dinli, Allah zikr edirlər. Bu nə deməkdir? Hər kəs bugün, yəni bütün söhbətlərdə, ümumiyyətlə gözəl söhbətlərdə onlara Allahın rəhməti enir, sükunət enir. Mələklər hətta dövrəyə alırlar. Buyurur ki, لا يقعد قوم يذكرون الله إلا حفحتهم الملائكة. Bir toplum bir yerdə toplana. Toplanma şərt deyil, eyni ilə bir yerdə toplanma. Yəni, hansısa bir münasibətdə Allahın adını çəkər. Sadəcə deyir ki, yəni zikr üçün toplanıblar, zikr etsinə. Xeyr, yəni oturublar, gözəl söz danışırlar, Quran ayələrini öyrənirlər və yaxud da ki, hər hansı bir məclisdə Allahın adını çəkirlər, Bismillahla başlayırlar, durarkən Əlhəmdülillahla qutarırlar, yemək əsasında, söhbət əsasında Allahı zikr eləyirlər, Peyğəmbərimiz salavat duası oxuyurlar. İllə həfətumul mələkə. Mələklər deyir, onları dövrəyə alar. Baxın, dövrəyə alar. Və qəşiyyətumur rəhmə. Allah Taala'dan onlara rəhmət enər. Və nəzərət aleyhimus səkinə. Allah Taala'dan onlara bir sükunət, rahatlıq enər. Və zəkərəhumullahu fīmən ində. Allah Taala onları öz dərgahı da mələklər yanında xatırlayar. Bundan gözəl, böyük bir xoşbəxtli dərəcə ola bilərmi? Baxın, buyurur hədisi Peyğəmbərimiz. İzə mərartum bir riyadil cənnə fərtəu. Cənnət baxçalarının yanından keçərkən, cənnət baxçalarının nimətlərindən siz də əldə eləyin. Deyirlər ki, ey Allahın Rəsulu, cənnət baxçası nədir? Deyir ki, zikir məclisləri. Zikir nədir? Quran oxunur. Gözəl söz deyilir. Allah xatırlanır. Yəni, zikirdən bu anlaşılır. Yəni, oturduğun yerdə Allahı xatırlayırsan. Həmçinin, baxın, insanı zikr etmək qeybətdən, söz daşımaqdan, digər əməllərdən uzaq eləyər. Həmçinin insan qiyamət günü peşmançılıq çəkməz. Çünki boş zamanını keçirdiyi üçün hər bir insan nədir? Necə deyərlər? Peşmançılıq çəkəcək. Zikr eləyən insan, o insan ki, tək oturub, hər anda Allahı zikr eləyir, görürsən ki, gözündən yaş gəlir, o insan deyir, qiyamət günü Allahın ərşinin kölgəsində olacaq. Günəşdən, istilikdən Allah dərgahında əziyyət çəkmək, yəni sorğu-sual meydanında. Çox gözəl, yəni dəyərli bir, necə deyərlər, ən gözəl əməllər birisi və həmçinin o, Allah Taala'nın onu unutmasından əmin olar. Çünki o insan ki, Allahı xatırlamırsa, deməli o insan nə edib?
Allah daha da onu xatırlamır. Yəni bir insan düşüb qəflətdədir. Allah səni xatırlamırsa, deməli, rəhmət yox, bərəkət yox, xeyir yox. Bütün xeyir qapıları sənin önünə bağlıdır. Nəyə əl atırsan, bu alınmadı, filan alınmadı. Niyə? Çünki sən Allahı unutmursan, zikr etmirsən onu, onu yada salmırsan. Rəbbin sənə görə nəyə yada salsın? Yaşar müəllim, bu zikir məsələsi, yəni daha çox arzu olunan və tövsiyə olunandır ki, zikir dillə deyilsin, yoxsa qəlbdən keçirilsin? Bax, bu da maraqlı sualdır. Çox gözəl, gözəl sualdır. Ümumiyyətlə, zikir dillə edilməlidir. Çünki ümumiyyətlə danışıq deyəndə ki, qəlbindən zikr etmək, qəlbində insan gözəl şeylər düşünməlidir. Amma ki, zikr ol ki, dillə desin. Yəni qəlbən onu keçirərsə savabı olmaz yəni. Bəli, qəlbən keçirmək yaxşıdır, amma ki, dillə demək daha yaxşıdır. Edilməlidir. Çünki nəyə görə? Çünki hətta səssiz belə olsa dilini tərpətməlidir. Bu yerdə Peyğəmbərimiz və sələtü və sələmin hədislərinə müraciət edir. Çünki zikirlə bağlı bir çox hədislər vardır. Və o hansı hədislər, hansı zikirlərdir ki, həm asan yadda qalandır və orada səhv eləmirəmsə miqdar sayı var. Məsəl üçün, bir zikri 10 dəfə söyləyərsən, hər hansı bir başqa zikri 100 dəfə söyləyərsən, bu qədər savab olacaq. Bəli, bəli, çox var o barədə. Buyurun. O barədə çox var. Yəni, ən çox Peyğəmbərimiz hədisi şərifdə buyurur ki, digər rivayətlərdə buyurur ki, kəlimətəni xafifətəni aləllisəni həbibətəni ya rəhmən. İki söz vardır ki, dildə çox yüngüldür. Baxın. Rəhman olan uca Allah çox sevimlidir. Və səqilətəni fil mizən. Tərəzidə isə Allah dərgahında ən ağır gələndir. Soruşurlar ki, ey Allah rəsə, o nədir? Deyir ki, Subhanallahi və bihəmdi demək. Yəni, Subhanallah, ey Rəbbim, sən paksan, müqəddəssən, nöqsanlardan uzaqsan. Və bihəmdihi, həmdi sənalar sənə olsun. Və həmçinin ona münasibət bir gözəl hədisdə demək istəyədim. Peyğəmbər s.ə.v. bir gün buyurur ki, məscidində oturanlara ki, sizə Nuh ə.səlamın öz oğluna etdiyi nəsiyyət, tövsiyədən danışırmı? Deyirlər ki, bəli, ey Allahın Rəsulu, Nuh ə.səlam oğluna nə tövsiyə eləyib? Peyğəmbər s.ə.v. həmişə əvvəlki peyğəmbərlərdən hekayələr olmuş hadisələri qeyd eləyərdi ki, yəni sadəcə bu bizdə deyil, bütün peyğəmbərlərin yolu bu olub, bütün peyğəmbərlər bu gözəl, bu dəyərli əməlli yerinə yetirib. Deyir ki, Nuh ə.səlam oğluna iki şey tövsiyə eləyib və iki şeydən çəkindirib. Deyir, birincisi odur ki, deyir ki, ey oğlum, həmişə lə iləh illallah kəlməsini denə. Çünki lə illallah kəlməsi tərəzinin bir gözünə qoyulsa, bütün səmalar, göylər İçərisən onlar bir gözünə qoyulsa, lə Allah kəlməsi ağır gələr. Çünki nəyə görə Allahın ən gözünə adına çəkilsən, Allah sözünə zikr etsən. Yəni, Rəbbim pakdır, müqəddəsdir, ibadətə layiq olan odur. Həmçin sənə Subhanallah və bihəmdi sözünü deməyi tövsiyə edirəm. Çünki o, bütün məxluqatın deyir, nurudur. Bütün məxluqatın duasıdır. Və buna görə də uca Allah insanlara ruzu verib. Bütün məxluqata ruzu verib. Çünki Uca Allah Quran-ı Kerimdə buyuruyor ki, وَاِمْ مِنْ شَيْءٍ اِلَّا يُسَبِّحُ بِحَمْدِ Göylərdə, yerlərdə nə varsa ona təsbih eləyir. Yəni, Sübhanallah deyir. وَبِحَمْدِ ona həmdi sənalar eləyir. وَلَكِنْ لَتَفْقَحُونَ تَسْبِحَهُمْ Amma siz onların zikrini, təsbihini, duasını, yəni Allaha zikretmişini anlamırsınız. Görmürsünüz, duymursunuz. Amma hər bir məxluqat edir. اِنَّهُ كَانَ حَلِيمًا غَفُورًا Həqiqətən o qullarına qarşı mülayimdir, o bağışlayandır. Həmçinin sənə Allaha şərik qoşmağa və təkəbbürlü olmaqdan çəkindirirəm. Zikr eləmək elə bil ki, şükrün ən uca zirvəsidir. Yəni, çünki sən nəyə gitsən, hər zaman Rəbbini xatırlayırsan. Və əkrəməl xalq aləllah, Allah dərgahında ən sevimli, ən dəyərli insan da o insandır ki, həmişə dili zikr etməkdən yaş qalır. Yəni, dili qurumur. Ən xeyirli, ən dəyərli insandır. Həmçinin o insan zikr eləyir, o insanın qəlbindəki o sərtliyi, insanın qəlbindəki qəflət aradan qalxır. Və həmçinin o kəs ki, zikr eləyir həmişə, mələklər ona yoldaş olur. Baxın, mələklər ona yoldaş olur. Və hər zaman Allah Taala mələkləri onu qoruyur, onun ətrafında olur. Baxın, bir hədis-i şərifdə Peyğəmbər sallallahu əleyhi və səlləm hədislərin birisində buyurur, yəni çox necə deyərlər, dəyərli hədislərdən birisidir. O kəslər ki, bir yerə toplanıblar, Allah Taala zikr eləyirlərsə deyir, mələklər onların ətrafını dövrəyə alar, ətrafına çevrilənər, dövrəyə alarlar. Ta səmanın 7-ci qatına kimi. Allah Taala Allah Taala'dan orada oturanlar üçün bağışlanma diləyərlər mələklər ki, ey Rəbbim, orada oturanların günahlarını bağışla. Hətta digər rivayətdə buyurur ki, yəni çox necə deyərlər, dəyərli rivayətlərdən birisidir.
Mələklər deyir, Rəbbi soruşur ki, mələklərdən ki, onlar nəyə görə oturublar? Onlar deyir, səni zikr edirlər. Onlar cənnəti istəyirlər. Onlar cənnəti də görüblərmi? Deyir, xeyr, görməyiblər. Görsələr nə edirlər? Daha çox onun üçün çalışarlar. Nədən sığınırlar? Cəhənnəmdən sığınırlar. Onlar cəhənnəmi görüblərmi? Deyirlər ki, mələkə, xeyr, görməyiblər. Görsələr nə edərdilər? Daha çox ondan qorxardılar. Onlar nə edirlər? Sənə həmdi sənə zikirlər edirlər. Baxın, Allah da sonra nə buyurur? Mən şəhadət gətirirəm ki, şəhadət verirəm ki, mən artıq onların bütün günahlarını bağışladım. Hətta digər rivayətdə buyurur ki, artıq deyir, qalxarkən günahları bağışlanmış olaraq qalxın. Və hörmətli tamaşaçılar, zikir haqqında danışdıq biz bu dəfəki proqramımızda. İstərdim ki, verilişimizdə ənənəvi olaraq Yaşar müəllim son anlarda bir dua ilə, gözəl bir dua ilə bu mübarək cümə günündə proqramımızı bitirək. Buyurun. Ey Rəbbimiz, bu cümə günündə etdiyimiz bütün dualarımızı qəbul eylə. Ey Rəbbimiz, bizləri sənə həmişə zikr edənlərdən, sənə dua edənlərdən, səni xatırlayanlardan elə. Ey Rəbbimiz, bizə hikmət bəxş elə və bizi sənin rizanı qazanmış salihlərə, yaxşılar zirmirəsinə qovuşdur. Ey Rəbbimiz, bizim özümüzə, atanamıza ehsan buyurduğu nemətə şükr etmək, sənin razı qalacağın yaxşı işlər görmək üçün bizə qüvvət ver və bizi öz mərhəmətinlə salih bəndələrinin zümrəsinə daxil elə. Ey Rəbbimiz, Peyğəmbərin Məhəmməd s.ə.v-in səndən istədiklərini səndən istəyir, sığındığı şərlərdən isə sənə sığınırıq. Kömək istənilməyə layiq olan sənsən, bəndələrinə zamin olan və yalnız qüdrət sahibi sənsən. Ey Rəbbimiz, xəstələrimizə şəfa ver, dünyasını dəyişənlərin isə yerini cənnət eylə. Ey Rəbbimiz, ölkəmizi fitnə fəsadlardan qoru. Ey Rəbbimiz, xalqımıza bəxş etdiyin firavanlığını daimi eylə. Amin. Yaşar müəllim, təşəkkür edirəm sizə. Sağollaşırıq sizlə də, hörmətli tamaşaçılar. Və Allah Təaladan arzum budur ki, elə bugünkü proqramda qeyd etdiyimiz kimi, dilimiz hər bir zaman Allah Təalanın gözəl adlarını zikir etməkdən qurumasın. Dilimiz hər bir zaman zikirlə islah qalsın. Allah Təalanın rəhmi, rəhməti və bərəkəti hər birinizin üzərinə olsun. Əssəlamu aleykum və rəhmətullah.